ölkə başçısının tapşırığına əsasən qəsəbələr üzrə sərnişin daşımaların keyfiyyətinin artırılması məqsədi ilə bir sıra işlər görülür. Belə ki, fevralın 5-dən etibarən 32 nömrəli marşrut xətti Bakubas MMC tərəfinə icra olunacaq. Dəyişiklik sayəsində 32 nömrəli marşrut xəttindən gündəlik istifadə edən 17 mindən artıq sərnişinin daha təhlükəsiz və rahat daşınması mümkün olacaq. Ötən dövrdə sərnişinlərdən 32 nömrəli xətt üzrə sərnişin daşımaların vəziyyəti ilə bağlı şikayətlər daxil olurdu. Bununla əlaqədar keçirilən monitorinqlər zamanı aşkar olunan çatışmazlıqların aradan qaldırılması üçün daşıyıcı Fidan MMC-yə dəfələrlə yazılı və şifahi xəbərdarlıq olunsa da hər hansı bir tədbir görülməyib. 32 nömrə müntəzəm marşrut xətti müsabiqəyə çıxarılmışdı və müsabiqə nəticəsinə uyğun olaraq 32 nömrə müntəzəm marşrut xətti ilə sərnişin daşımaları Bakubas MMC-yə həvalə olunmuşdu və bu xətt üzrə sərnişin daşımaların Fidan MMC ilə davam etdirilməsinə dair müvəqqəti istismara dair müqaviləyə xitam verilmişdi. Və artıq bu günləri həmin qərarın icrasına başlanılmışdır və ayın 5-dən 32 nömrəli müntəzəm marşrut xətti üzrə gördüyünüz kimi sərnişin daşımaları Bakubas MMC-yə məxsus müasir, komfortlu, iri tutumlu, ekoloji baxımdan təmiz Avro 6 standartlarına cavab verən avtobuslarla həyata keçirilir. Getmək istərdim ki, 28 may metro stansiyası ilə 8-ci kilometr qəsəbəsini əlaqələndirən bu marşrut xəttindən gün ərzində kifayət qədər çox sayda, yəni ki, təxminən 17 mindən artıq sərnişin istifadə edir və bu dəyişikliyin nəticəsində artıq həmin sərnişinlərin şəhərin mərkəzindən şəhərin qəsəbələri istiqamətində rahat şəkildə daşınması, təhlükəli şəkildə daşınması təmin olunacaq. Sərnişinlər də yeni avtobusdan razıdırlar. Onlar bildirdilər ki, həm yer cəhətdən, həm də interval baxımından artıq əvvəlki qədər əziyyət çəkmirik. Çox gözəl, balam, çox razıyıq. Allah hamımızdan razı olsun. Bizim də gediş-gəlişimiz rahatlaşıb. Gözəl rahatçılıqla çox əla. Qurmaq üçün. Hə, bəli, çox əla, çox əla. İnterval baxımından. Bəli, hər şey. İnterval da elə bugündən minmişik. Yəqin ki, yaxşı olar inşallah. İnşallah, bəli, razıyıq. Hamı razıdır. Səhər-səhər hamı avtobusa binəndə hamı razılıq eləyib. Şükür. Yaxşıdır, ürəyimizcə oldu. Hamı da razıdır, heç kim narazı deyil. O bir avtobusda əlbəttə çox çirkli idi, bu çox təmizdir. Allah razı olsun, yaxşıdır. Qeyd edək ki, 32 nömrəli müntəzəm marşrut xətti 28 may metro stansiyası və 8-ci kilometr ərazisi üzrə hərəkət edir.